Afrika dövləti olan Ghana'nın parlamenti LGBT əleyhinə qanun layihəsini qəbul edib. Bu qanun layihəsi təkcə homoseksual münasibətləri deyil, onları dəstəkləyənləri də cinayət məsuliyyətinə cəlb edir. Bu barədə Rusiya mətbuatı məlumat yayıb. LGBT fəaliyyətini təbliğ edən, sponsorluq edən və ya dəstəkləyən hər kəs üçün 5 ilə qədər həbs cəzası nəzərdə tutulur. Məlumatda deyilir.